Ekrem Haşem isim testinin ikinci hissəsinə gəldik. Yəni 50 kimi digər videodadır. 50-dən sonrasında bu videoda görəcəksiniz. Deməli, baxaq indi. Bizdən düzgün yerli kağız istəyir. This story is very dull for adults. Is very dull for adults. Is-dir burada. My niece... Əgər got gəlirsə, bilin ki, o has got-dur. Bəndə çıxırıq. Her cousin is going to become an artist. Görürsünüz mü? Xəbər yoxdur. Tamamlıq gəlir to become. Artıq burada, yəni, əsl xəbər yoxdur deyə bu edəməli is become. This building has been destroyed. Been gəlirsə, bilin ki, yəri kal deyil. Y variantına baxırıq. The writer's poems are read all over the world. Yazıçının əsərləri oxundu dünyada. Yəni burada Y variantı yəli kaldı. 51-ci test qalıb, üzrlə hesab edin. They haven't got much passions. Bizdən düzgün cavab istəyir. London doesn't have a lot of ancient buildings olmalıdır. Building sözü sayılır. Buildings. I haven't got such many questions. Sajdan sonra many işlənməz. Such a lot of questions olardı. Kevin has too much sheep olmaz. Too many sheep olar. Sheep təki cəmiyin isimdir. Many ilə olmalıdır. There are not a lot of peoples who can come with you. Xalqlar bizlə gəlməyəcək ki, burada people sözü cəmdə olmamalıdır. Həm də lotofu normalda, yəni, inkarda işlətmirik, amma son vaxtlar artıq işlənilir. Düzgün cavab, they haven't got much passions-dır, A variantıdır. 52-ci izah elədim, Y variant doğrudur. İndi 53-ci izah eləyək. Səhv cavab istəyir. They are var cümlədə, they are hissəsinə diqqət yetirin. Çünki, deməli, buradakı bu xəbərin uzlaşdığı, yəni anaforik, anaforik orada istifadə olunan əvəzlikdə anaforik, yəni özündən əvvəlki ismə istinad edir. Bu zeydi deyə biz bilirik ki, orada əvvəlkində cəm isim olmalıdır ki, biz bunu they are deyə bilək. What colorful fish they are? Düzgündür. Bizdən də səhv cavab istəyir. Fish sözü təki cəmiyin isimdir və they are olmalıdır. What responsible workers they are. Düzdür. What careful police they are. Necə diqqətli polislərdir onlar. Doğrudur. What fashionable pants they are. Pants sözü cəmdə olur həmişə. Birincisi olardı. What a pair of stockings. Pair'in uzlaşır, it is olardı. İkincisi de what pairs of stockings they are olardı. Baxma, Y variantı səhvdir. 53-də Y variantı səhvdir. Bizdən də səhv istəyir, Y variantı da istənilən cavab. Bizdən düzgün cavab istəyir. I haven't given, I have given these 2 months salary to my mother this year. 2-dan sonra months gəlirsə də bu S apostrofu olmalıdır. Çünki mans sözü özündən əvvəl gələn təyinici ilə uzlaşmalıdır. Apostrof esli isim bəzi birləşmələri çıxmaq şərtiyinə, məsəl üçün, a women's shop. Aradakı qadınlar sözü təcəmdə olur. A students, a girl's school, məsələn. Burada aradakı girl sözü cəmdə olur, apostrof olur, yəri kəl cəmdə qəbul edir. Bu şəkildə, yəni, elə bir, elə bir quruluşlar var, amma o quruluşlarda artıq deməli, o apostrof es qəbul etmiş isim özündən sonraki ismin deməli, istifadəçisidir. Və çevrəndə olur bu, a shop for women, qadınlar üçün olan mağaza. Bu, canlı olanda bu cür olur. Amma cansız olanda ya olmalıdır, isim plus isim qaydası ilə, yad olmalıdır, özündən əvvəl gələn təyinici ilə uzlaşıb, yəli kalı o qaydada istifadə eləməliyik. Bu baxımdan 2 months
cəmd olmalıdır. Sələri bu quruluşda olur. Ondan sonra B variantına baxırıq. If we do this, rest is enough for me. Rest is enough for me hissəsinə baxmırıq. Amma day sözü orada cəmd olmalıdır. There is apostrof rest olmalıdır. Çünki orada few yazılır. Few ilə de cəm ismişlənir. Cəm isimdə apostrofla olursa, apostrofda dayanır. Sonraki ismi adiyyat olmur. Bu baxımdan B variantı səhv cavabdır. A variantı səhvdir. She spent several weeks wage on clothes. Gördüyünüz kimi weeks sözü cəmdədir. Saxlayırıq bu cavabı. Those singers cəmdə olmalıdır. Those-la gəlir. Singers apostrof kənarda qoyulmalıdır. Performance was olmalıdır. Mr. John is Daniel's and Michael's uncle deyə bilməri. Daniel sözündəki apostrof S olmamalıdır. Çünki ikisinin əgər əmsidirsə bir, orada artıq Daniel sözünə apostrof qoymayacaq. C variantı doğru cavabdır 54-də. İndi 55-ə baxırıq. 55-ə baxırıq. İndi 55-də choose the correct variant. At the end of the play, most spectator began to applaud. Spectators olardı bu da. David's unexpected falling surprised everybody. Gözlənilmədən yıxılmağı hamını təəccübləndirdi. Heç bir səhv görmədim. I couldn't find the dogs and the cats. İkisinə də apostrof qoyulubsa houses olmalıydı burada. The Aliyevs ailə adıdır. Apostrof S yox, S apostrof olmalıdır. Sonra David has already gone to work with her cycle. Burada da olur David'e her vermək olmur. İndiki bitmiş zamandır. Bizdən nə istəyir? Əslində başlıq olaraq yazılmalı düzgün yəli kal. Burada məsələn her yox. His olsaydı cümlə düzgün idi. Bu səhvdir. Deməli, Aliyev sahil adı da S apostrof olmalıdır. The dogs and the cats deyirsə də house sözü cəmdə olmalıdır. B variantı yəli kal olaraq doğrudur. A variantı isə spectator sözü cəmdə olmalıdır. Bu baxımdan bizdən düzgün cavab istəyirlər. Düzgün cavab da Bakı B variantıdır. Y variantında her yox, his olmalıydı. Burada düz olmaq üçün David sözü kişi adıdır. Ondan sonra baxırıq 56-ya. It is var. It is it anaforik olaraq tək ismi istinadır. Bu baxımdan biz tək ismi aktarmalıyıq. An interesting information olmaz. Information sayılmır. Useful magazine. Doğrudur. Harmful situations olsaydı orada they are olardı. It is yox verilmiş cümlədə. A terrible moment. It is. Ha, magazin sözü sayılır. What a useful magazine olmalıydı. Bu baxımdan B də səhvdir. Situation sözünə də yar verərdik. A terrible moment doğru cavabdır. Movie sözü sayılır. A boring movie olmalıydı. What a boring movie it is olardı. Bu baxımdan da Y variantı da səhvdir. Cavab D variantıdır. 57-yə baxırıq. I have four and answered questions olmalıdır. Four-dan sonra questions olmalıdır. Bu baxımdan A variantı səhvdir. She has a lot of honest relatives olmalıdır. Relative sözü sayılır. These siblings apostrof olmalıdır. Face olmalıdır. Are similar to each other olmalıdır. Ona görə də C variantı da səhvdir. That women sözü cəmdədir. Zətin yox. Those, these olmalıydı. These sheep's wool is better than those. Doğrudur burada. Y variantı doğru cavab dəliyidir. Baxırıq 58-ə. Choose a line of plural nouns. Dress. Son iki dənə dizə deməli təkdir. Üçünü də çıxırıq. Fish, sheep, physics. Physics sözü qoymadı ki, biz o variantı seçək. Topics, lies, sisters-in-law, cəmdədir. Üçü də. Chemics, sheep, swine. Chemics sözü pozur. Onu çıxırıq. Trout, progress, dreams.
Progressive deposit. Demek sizin cevabınız bizim B variantıdır. Ya sorry, C variantıdır. C variantı da cem isimlerdir. Choose a wrong variant. Safe variantı seçin. The roof of the house olur. The artist's paintings. That artist's paintings. Those children's photos. Yani BDS'de de doğrudur. These tables leg. Tables leg diyebilmeliyiz. Dediğim gibi leg'i oradan biz kırsak o işe yaramır. Ona göre de biz buna off'la vermeliyiz. Bunun yerine cities, parks olsaydı götürerdi. Çünkü şehir parklı da şehirde, parksız da şehirde. Bu bakımdan yani onu ikinci ismi ondan ayıran da işe yarar diye biz şehrin parkları diyebiliriz. Apostrofesinden de diyelim, off'la da diyelim. Ama stolun dışını biz onun ayıran da o işe yaramır diye biz onu off'la vermeliyiz. These legs of the table olardı. Eğer ayrılmaz parçadırsa onu off'la vermeliyiz. Yani cansızlarda. Canlılarda her ikisi mümkündür. 5 miles distance. 5 doğrudur. Cevap D variantı da səhv istəyir. Çünki these legs of the table olardı. Sonra baxırıq. Yəlik al soruşur düzgün. Let's make a new dress for these girls dolls. These girls apostrofesi olmalıdır. These gəlibdir. A səhvdir. There is wonderful news for you on this paper. Doğrudur, heç bir səhv görmədim. The plumbers just gəlirsə də deməli bu yəlik hal deyil. The Jackson ailədədir. Jackson's sonda apostrof qoymalıydı. Ona görə də səhvdir. The Charles arriving late were not surprising. Arriving late, arriving tekdədir, wasn't surprising olmalıydı. Ona görə də bizdə doğru cavab burada B variantı tapmışdı. 61-ə baxırıq. So little cottage demirik. So little-dən sonra Salman isim gəlir. Sifət mənasında da so sifət isim gəlməz. Olardı so little cottage. Onu doğru olardı. Sonra baxırıq. So little experience, təcrübə. Bu belə az təcrübə doğrudur. So many times olardı, dəfə mənasında, zaman mənasında so much time olardı. Such a few change olmaz, sadəcədən sonra yalnız elot of işlənir. So-dan sonra da elot of işlənmir, ona görə də Y variantı səhvdir. Cavab B variantıdır, so little experience. An apple a day keeps a doctor away olmalıdır. An apple a day keeps a doctor away. Ona görə də A variantı səhvdir. B variantına baxırıq. Bad news travels fast. News sözü təkdədir, travels olmalıdır. Titanic is an excellent movie. Is an excellent movie. Would you like a cheese before meal? Pendir sözünü sayılmır, ona görə də. Would you like cheese olmalıdır. Let me look at those ship. Doğru cavabdır. Those ship. Şip sözü dəki cəmiyin isimdə o baxımdan Y variantı doğru cavab. Baxırıq 63-ə. 63-də deməli, I'd like to have a light dinner. Düzgün cavab istəyir bizdən. Yemək adlarının qarşısında heç vaxt artikul olmur, amma yəni sifət gəlirsə artikul olur. The flat is empty, there are a lot of furniture. Əgər o empty-si, boşsa da olardı, there is little furniture olardı. Birincisi zira olmaz furniture ilə. İkincisi də ki, hap there is olsa belə yenə də düzgün deyil. Deyir, boşdur. The last wind destroyed many roofs. Roofs olmalıdı, F ilə. Çünki F-dən əvvəl sait gəlirsə, roof sözü ümumiyyətlə ondan sonra gələn cəm birbaşa S qəbul edir. V-yə çevrilmir. F-F-dən əvvəl əgər samit gəlirsə bu zaman necə Y bu da belə. Bu zaman F-V-yə çevrilir. Qalan isə ES, yəni qalan cəm şəkilsi ES qəbul edir. Bu baxımdan S-də səhvdir. These kinds of news
Don't make us angry olmalıydı. Kindness'tan söhbət gedir. The smell of these perfumes are unpleasant. Birinci parfüm sözü sayılmır. İkincisindeki smell ile uzlaşır. Is unpleasant olmalıydı. Bu baxımdan A variantı doğru cevabdır. Qalanları səhvdir. I need 3 days holidays this month. 3 days apostrof kenardan qoyulmalıydı. A variantı bu baxımdan səhvdir. His brother is such rude boy. Such a rude boy olmalıydı. She has no respect to those couple. I can carry all of these packages olmaz. She has so many questions that I cannot answer all of them. Burada C variantında olmalıdır. She has no respect to those couples olmalıydı. Veyahut to that couple olmalıydı. I can carry all of these packages olmaz. Baggage sözü sayılmır. She has so many questions that I cannot answer all of them. Onun o kadar sualı var idi ki mən onun aramasına cevap verə bilmədim. H variantı doğru cevabdır. A variantında D sözü cəmdə olmalıydı. Apostrof kenardan qoyulmalıydı. B variantında sadəcə root boy olmalıydı. C variantında Z capital olmalıydı. This capital olmalıydı. All of Z, this baggage olmalıydı. She has so many questions that I cannot answer. All of them doğru cevabdır. Baxırıq 65'e bizden düzgün cevap istəyir. There are a lot of litter demək. Litter sözü sayılmır. There is a lot of litter behind these trees. How many passengers are going to participate? Doğrudur bu. Could you give me a hand with my homework olardı. Homework sözü sayılmır, cəmlənməz. I'll have only a few guests for today olmalıdı. Only a few, only a little, only some. She has got an appointment at 2 o'clock. Ona görə də cavab burada B variantıdır. Most of the milk is in the bucket. Doğrudur. The number of sheep is 9 olardı. The number of'dan sonra xəbər tək gəlir. A number of sheep are headed by him olmalıydı. How many slices of meat are required olmalıydı? Çünki slice sözü cəmdədir. Politics is the last topic that people can discuss. Is olmalıdır. Politics elmadı kimi is olur. Ona görə də doğru cavab burada A variantıdır. Bax, indi 67-yə bizdən düzgün cavab istəyir. The results of the exam were hung on the board olardı. Results sözü cəmdədir. The stairs leading to the second floor, leading to the second floor hissəsini çıxırsınız. Need painting olardı. Stairs sözü həmişə cəmdədir. News of our show, show stars, is spread quickly olardı. News təkdədir, yəni sayılmır. Is spread olmalıydı. O orange trousers don't go, don't trousers sözü cəmdədir. Don't go very well with yellow shoes. Bu baxımdan D də səhvdir. Baxırıq E variantına. One of these rooms hasn't been repaired yet. Düzdür, çünki one of-dan uzlaşır, hasn't been olmalıdır. E variant doğru cavabdır. 68-ə baxırıq. So much design projects olmaz, so many olar. Only a lot of amusing details. Onundan sonra a lot of işlənməz. Such deep knowledge səhvdir. Knowledge sözü özündən əvvəl təsvir edici təyin gələrsə artikl alan isimlərdəndir. Ona görə də sadəcə deep knowledge olardı. Too many dusty nails doğrudur. Nails sözü burada artıq mismar mənasındadır. Mismar sözü artıq sayılır, amma nail dırnaq mənasında sayılmır. A plenty of cartoon characters. A plenty of deyilən bir şey yoxdur. Ona görə də Y variantı səhvdir. Olmalıdır plenty of. Bu baxımdan D variantı doğru cavabdır. That team's success, team apostrofesi olmalıdır. Z gəlir özündən əvvəl. Çünki Z təklə işlənir. These team's trainers. Bu komandaların trenerləri doğrudur. Their team's names. Bir dənə komandanın names olsun ki.
Teams name olmalıdır. This Teams news, this Dave'di, team'den sonra apostrofesi olmalıdır. Those Teams stadiums, team sözü cəmdə olmalıdır, s apostrof olmalıdır. Bu baxımdan düzgün cavabımız bizim B variantıdır. Baxaq. Hansı suffixlər isim yaratmırlar? İsim bölməsinin izahında mən bunları izah etmişəm. Deməli, less able, ikisi də sifət suffixidir. Bu baxımdan D variantı bizdən istənilən cavabdır. Baxaq indi burada. My dear, your brothers or your sisters daughter is your niece. Bacının və yaxud qardaşının qızı sənin nəyindir? Niece, yəni bacı qızı, qardaş qızı hesab olunur. Nephew oğlan desəydi, son desəydi, doğru olardı. Cousin, cousin isə uşağı, dayı uşağı, xala uşağı, bibi uşağına deyilir. Grandparent, baba nəniyə deyilir. Granddaughter, nəviyə deyilir. Ona görə də cavab B variantıdır. Bax, indi sayıla bilməyən isimlər istəyir bizdən burada. Deməli, leaf sayılır. Wage sayılır, amma wage sayılmır, amma salary sayılır. Key sayılır, suitcase sayılır. Unemployment, choke, cut, martyr, şəhid, courage, dress, athletics, powder, pudra, deməli dress sayılır. Reaction, topics, cəmdədir, topic, topics. Grief, earring, ground, punishment. Burada earring sözü sırğa deməkdir. Amma dress sözü geyim mənasında sayılmır. Leaf, wage, key, suitcase, leaf sayılır. Unemployment, choke, kite sayılır. Courage, dress, athletics, power sayılmır. Reaction, topics cəmdədir. Earring, sırğa bir tayı. Ona görə də C variantı doğru cavabdır. Sayıla bilməyən isim istəyir bizdən. 73-ə baxırıq indi. 73-də bizdən nə istəyir? The child said with a great surprise, I saw some about five and a at the zoo. Deyir ki, deer sözü, sheep sözü, swine, heç biri is qəbul etmir cəmlərində. Ona görə də A variantını, B variantını, bir də D variantını çıxırıq. Qalır B ilə, bağışlayın, S ilə Y variantı. Y variantında da sona baxın. An eagle deyirik. An eagle. Sayış səslə gələnlərə eagle. An samitlə gələnlərə E deyirik. Y variantında ona görə çıxırıq ki, an eagle olmalıydı. Burada E veriblər. Swine görüldü. Doğru cavabımız C variantıdır. 74-də baxırıq. The Azerbaijan Republic's member of the United Nations Organization. The teacher's directions wasn't clear. Direction sözü cəmdədir. Wasn't yox, not olmalıydı. Helen has always is always eating too little. Makes her fit. Helen's always eating too little. Makes her fit. Helen'in az yeməsi onu arıq saxlayır, formunda saxlayır. Bu baxımdan C variantı doğrudur. Bizdən də doğrusunu istəyir. Musa'dan, görsünüz, artikl gəlir. Artikl gəlirsə, biz bunu, deməli, yəli kəl hesab etmirik. Keçirik digər varianta. Electricity is necessary for this kind of job. Is-dir burada, yəli kəl deyil.
İndi gələk lap əvvələ member sözünə. The member of the Azerbaijan Republic of the United Nations organization olmalıydı. A member və yaxud the member. Bu şəkildə biz bu cür yazmalıyıq. Ona görə də burada bizim doğru cavabımız D variantıdır. O, bağışlayın, C variantıdır. Helen's always eating too little makes her fit. C variantı doğru cavabdır. Bax, indi bizim 75-ciyə. 75-ə. 75-də bizim nə istəyir? Deməli, cəmdə olan isim istəyir. Politics çıxdıq. Sonra Gazelin sözü sayılmır. Gazelin olmalıdır. Sonra Lausis olmaz. Lais olar. Sonra Romans olmalıydı. Kökündə mən olan yanına es yazılır. Bu baxımdan bizim doğru cavabımız olur B variantı. Deməli, A'da politics, C'de qəzəlin cəmlənməz o şəkildə, cəm sayılmır. D'de lais olardı, E'de isə romans olardı. Bu baxımdan cavab olur B variantı, Bakı. Sonra baxırıq 76-ya. 76-da choose a sentence with the noun in the genitive case. That's a car of his aunt's. Xalasının maşında. Let's have a cup of tea. Let's de burada yerlik al istəyir. Bu yerlik al deyil. My student said that he needed 2 weeks rest. Deməli, 2 weeks apostrof olmalıydı yanında. Ona görə 3 səhvdir. The new house is light and cozy. Yeni ev is light and cozy. Şıxlı və rahatdır. Mother's Day is celebrated in Azerbaijan on the 8th of March. Bu da doğrudur. 1 ilə 5 doğru cavabdır. Cavab A variantı 76-da. 77-yə baxaq indi. Deməli, bizdən düzəltmə isim istəyir. Member sözü düzəltmə deyil. Finger, member. Bunlar düzəltmə isim deyil. Sadə isimlərdir. Relative, nursery, revision. Relate, relative. Burada olur. Düzəltmə üçü də düzəltmədir. Health, often, fable. Fable sözü. Often sözü. Sadə isimdir. Suburb. Hammer, hammer sadə isimdir. Porridge, marriage, monument. Monument də sadə isimdir. Men sözünü örtün, görürsünüz, moni qalır. İngilizcədə də moni söz yoxdur, ona görə də sadə isimdir. Əgər o suffix hissəsini qapadan da yerdə qalan hissə məna ifadə edirsə, o artıq olur düzəltmə isim. Məsələn, deyək, translation sözündə şın hissəsini translate olur. Görürsünüz ki, onu yumanda yerdəki translate sözünə uyğun olur. O, bu baxımdan o düzgün yəni düzəltmədir. Amma monument sözündəki menti yumanda olur. Monu, moniki deyiləndə ingilisində söz yoxdur. Bu baxımdan 7-də düzgün cavab olaraq bizim cavabımız B variantıdır. Baxırıq 78-ə. Sonu S ilə bitən İsimlərin yerlik halı həm apostrofla, həm də apostrof esnə düzəlir. Bir düzdür. A car of Browns, the Browns olardı. Their sons, close sons, sonra apostrof olmalıydı. A new furniture shop, doğrudur. Several furniture shops, bu da doğrudur. Deməli, 1, 4, 5, 1, 4,
A few furniture shop'tu. Niye okumuşam sonra. A few furniture shops olmalıydı. Dörtte. Üçte ise their sons clothes, onların oğullarının paltarları nezarda tutulur. Orada Zeus gördüm. Ama 3 doğrudu. 1, 3, 5 doğru cevaptı. A variantıdı. 79'a bakırıq. Some cartoon characters olardı. Bizden səhv istəyir. Strawberry jam doğrudu. A few apples jam olmaz. A little apple jam olar. Mürəbbə mənasını salmır. All the rules doğrudu. A little gun. Some gun. Balaca silah. Some guns olardı. Ona görə də bizdən səhv istədiyi üçün 1 səhvdir, 3 səhvdir, bir də 6 səhvdir. A variantı doğru cavabdır. Səsinə baxırıq. A glass case olmaz, a glasses case olar. Sonra a pair of case olmaz, case olardı. A water glass, stəkan mənasında su stəkanı. A glass of water olardı. A water glass doğru cavabdır. A glass of water olardı. Window glasses. Aha, a glasses. A water glass. Su stekanı. A pair of case olardı. A glasses case'di. A water glass su stekanı demekti. A glass of water olardı D variantında. Window glasses. Şişe mənasını salmır, stəkan mənasını salır. Burada da olmalıdır, window glass. Bu baxımdan da deməli doğru cavabımız bizim C variantıdır. Bir də keçək bu testin üstündən. Some cartoon characters olardı. Strawberry jam. A few apples jam yox. A little apple jam olar. All the rules. A little gun, some gun. Deməli, gun silahdır, some gun sulardı. A little gun balaca silah deməkdir. O baxımdan bizdə burada, deməli, bir səhvdir, üç səhvdir, bir də altı səhvdir, bir, üç, altı A variantıdır. A glass case olmaz, a glass case sulardı. A pair of case sulardı. A water glass su stəkanı, a glass of water olardı, window glass olardı. Bu baxımdan deməli düzgün cavabımız C variantıdır. Yenə də düzgün variant istəyir. The wounded wants to recover soon. The wounded yaralılar deməkdir, substantivləşmiş sifətdir. Bu baxımdan xəbəri cəmdə tələb edirlər. Burada wants yox, want olmalıydı. Baxaq indi digər testimizə. The number of the young at the party was 19. Cavanların sayı, yəni şənlikdə olan cavanların sayı 19'dur. Səhv görmədim burada. A number of the young people doesn't want to work, don't want to work olmalıdır. A number of young people. Bu baxımdan don't olmalıydı, çünki number of. The trees on this street needs cutting. Deməli, the trees on this street needs cutting. Yox, tree olarsa doğrulardı və yaxud need olarsa doğrulardı. Bu baxımdan səhvdir. The shop in that street needs cleaning olardı. Ona görə B variantı doğrudur, qalanları səhvdir. Texas weather deyə bilməliyik. Texas weather deyəcəyik. Sonunda S-lə bitdiyi üçün biz bir dənə apostrofunu düzəldə bilirik. Amma weather sözü səhvdir. Mr. James Golf Clubs. James sözün sonu S-lə bitir deyə bunu yəni, həm apostrof, həm də apostrof S-nə yaza bilərik. The boss wife. Doğrudur. Mr. Chang's colleagues. Doğrudur. Several actresses roles. Doğrudur. Yəni, burada bizim... Düzgün cavab bizdən soruşurlar incorrect variant, o da A variantıdır. Düzgün variant istəyir 83-də. We want to visit the Sanchez.
aile adıdırsa Esop Astrof olmalı. My two brothers-in-laws, hair is grey. Hair sözü sağlamır, ona göre yani bu şekilde olur. İki tane gaynının olsa bile. Caesar and Maribel's home are constructed of redwood. Burada home sözünden sonra are gelmez. Bu bakımdan is olmalıydı. Ona göre sefti. Caesar and my home. Bu burada Caesar sözüne apostrofesk olmalıydı. Bu bakımdan D variantı da sefti. Him and Maribel's answer is correct. His olmalıdır. Ona göre de burada düzgün cevabımız B variantıdır. Bak, 84'de 3 days leave apostrof olmalıydı D sözünden sonra. My 2 cents worth something değil ise de burada cents sözünde apostrof olmalıydı S'den sonra. His 5 dollars worth doğrudur. Bakın B variantında eynen dollars necədirse eləcə olmalıydı. 3 days leaves olmaz. 3 days apostrof leaves olardı. Her 3 months worth olmaz. S apostrof olmalıydı. Bu baxımdan doğru cavabımız bizim C variantıdır. Baxaq 85'e. I like Michael Jackson's songs. Apostrof olmalıydı. S, yani apostrof S olmalıydı. I like that wonderful song. Doğrudur, heç bir səhv yoxdur. He is a United States citizens. Citizen olmalıdır. Və yaxud he is a citizen of United States olardı. Həm də states sözü, bilir ki states olanda z artikli ilə olur. Həm bu baxımdan severantı səhvdir. Her husband's apostrofesi olmalıydı. Wallet was full of curious things. Maraqlı şeylərlə doludur. Burada az apostrofesi olardı. I went to the editor-in-chief apostrofes house for dinner last night olardı. Bu baxımdan B variantı doğru cavabdır. Choose a correct variant, düzgün variantı seçin. You may not enter Mr. Harris's office without his permission. Burada mən səhv görmədim. What are their children's names olardı? Çünki xəbər ikincisindən uzlaşır. The women's deyilən bir şey yoxdur. Apostrofes olmalıdır. C variantında. These two cities deyilirsə, two var qarşısında. Cities, C-T-S yazılır. Apostrof kənardan qoyulur. Weather is always warm. Qalan hissəsi düzdür, bir dənə city hissəsində E-S apostrof kənardan qoyulmalıdır. The Reynolds car has a flat tree. Ailə adından söhbət gedir. Ona görə də S apostrof olmalıydı. Bu baxımdan bizim burada A variantı doğrudur. Qalanları isə səhvdir. Baxaq indi 87-yə. Düzgün variant istəyir. Both of my sister-in-law olmaz. Both of my sisters-in-law olar. Those girls, girls apostrof kənardan qoymalıyıq. Çünki those deyir. Bu baxımdan səhvdir bir. Baxırıq indi, bizdən düzgün cavab istəyir. Women's wear daily has been called the industry's voice of authority. Those actresses' eyes, olmalıdır, eyes, look like blue sea. Would those companies, companies cəmdə apostrof da kənarda olmalıdır, es apostrof da kənarda, ona görə yedə səhvdir. Baxırıq əvvəlki cavablarımıza. Burada dediyim kimi my sisters-in-law olmalıydı Bosofa görə. Girls sözü cəmdə yanında S olma, apostrof S, yəni S apostrof olmalıydı. S doğrudur. D də ice olardı. Company sözü cəmdə olardı. Bu baxımdan S variant doğrudur. 88-ə baxırıq indi.
Bernardo's right leg was very strong. Right leg was very strong. Olmalı. The only thing that I need this month is a 2 week holiday. Düzdü. Scotland's rivers have olmalı. Rivers'ten sonra cem haber olmalı. Our team works hard to get their aims. There are a lot of security cameras olardı at MHM. Deməli, burada bildik ki, Rive'den sonra have olar. Bu baxımdan ses hafta. Dediyim kimi, əgər fəaliyyətdən söhbət gedirsə, work olmalıydı. Kim sualına cavab verirsə, work, yəni xəbər cəm olmalıydı. Ona görə də burada works yox, work olmalıydı. Çünki kimdir yəni işləyən? Nəsə işləmir. Və yaxud işin nəticəsi deyil, prosesdir. Bu baxımdan biz orada xəbəri cəm götürməliyik. Ona görə bizim düzgün cavabımız B variantıdır. Bizdən də doğru cavab istəyir. A grain dənə deməkdir. Dənədirsə, biz burada artıq rice deyirik. A grain of rice, a tube of chalk deyirik, glue deyirik, clay tube ki nəzərdə tutulur. A stick of chalk, a box of rubbish. Deməli, deməli, a box of rubbish, a grain of rice, a grain of rice, a tube of glue, a box of rubbish, deməli, a grain of rice, kisə, a grain of rice. Yeah, a grain of rice, chase a tube of glue, 4-də isə a stick of chalk. Deməli, A variantı doğru cavabdır 89-cu testimizdə. A bowl of rice, a rice bowl, düzdür. A jar of jam jar, düzdür, yəni ki, mürəbbə qabı. A coffee cup olardı, ona görə də Y variantı səhvdir. Bizdən də səhv istəyir. How many variants are correct? There is two pieces of furniture deyə. Ümumiyyətlə, there is gəlirsə də cəmləri çıxırıq. Yəni, three pieces çıxırıq, some pieces çıxırıq. Ondan sonra two pieces olanda çıxırıq. Yəni, burada düzgün yazılmayıbdır 2 ilə 4. Bu baxımdan elə 2 ilə 4 daha doğrusu 1 ilə 4 doğru cavab, yəni doğru yazılmayıb, pis olmalı idi. Ola pis olsa belə zəriz olduğu üçün biz onu götürmürük. 1 ilə 4-ü çıxırıq. 5 ilə 6-nı da çıxırıq. Niyə fölçü sözü zəriz gəlib. Zəriz gəldiyi üçün 5 ilə 6-nı da çıxırıq. Fölçü sözü sayılmır. A heavy furniture deyə bilmirik. A piece of furniture, some furniture. Bitdi yəni. A piece of furniture, some furniture. Ona görə də cavab Y variantıdır. 92-də indi baxaq. Would you like to have a glass of water olardı? Some glasses of water olardı. More maçın menini müqayisə dərəcəsidir deyə. Sayılan isimlə, yəni men necə işlənirsə o da elə işlənməlidir. Sayıl men isim olsaydı, məsəl üçün, maç necə işlənirdi o da eləcə işlənirdi. Burada glass sözü stəkan mənasındadır. More glasses of water olardı. A lot of glasses of water deyəməliyik. Water sözü cəmlənib. Glasses of water doğrudur. Az edən sonra ya cəm gəlir, ya sayılmayın gəlir. Az edən əvvəl təyin edici gəlirsə və o təyin edici tək isimlə işlənə bilirsə, az edən sonra o zaman tək isim gələ bilir. Yəni, özündən əvvəl təyin edici gəlməlidir. Bu baxımdan altıda olur. Az a glass of water olmalıdır. Deməli, bütün bu cavablarda bir cədənə B var. 5 doğrudur. Baxaq görə başqa variant var mı? Several glasses of water, bir də 7 doğrudur. Ona görə A variantı doğru cavabdır. How many sentences are correct? This test isn't very difficult.
So you don't need much information about this subject. Bu test çetin değil. Düzgün cevap istir bizden. Bir doğrudur. Hiçbir səhv yoktu. Yo, these subjects vardı. Sorry, soruda sonunda var. These subjects. I have so much homework that I think I can't sleep this night. Benim de o kadar ev tapşırığım var ki bu akşam yatabilmeyeceğim. İki doğrudu. She has a lot of friends. But she is unhappy because she has a lot of problems olardı. Ona göre üç de sefti. I have never seen such a terrible accident. Doğrudu. There is just a news agency in our town. Sef görmedim. Emil and Füsal's brother works together olmaz. Yani bir insan birbirine necə işləsin ki? Work olsaydı iki nəfərdən söhbət gedərdi. Füsal'ın kardeşi ve Emil'den. Ama burada Emil'le Vüsal'ın kardeşinden söhbət gelir. Çünkü Vöks var burada. İkisinin bir kardeşinden. Bu bakımdan 6 səhvdir. 7'ye bakır. Emil and Vüsal's brother works here. İkisinin bir kardeşi burada işler deyir. Bu düzdü. Emil and Vüsal's brother work at the school. Yani Vüsal's brother and Emil work at the school. Vüsal'ın kardeşi ve Emil burada işler. İki nəfərdən söhbət gelir. Deməli, 8 düzdü. 5 düzdü. 8, 5. Deməli, 8, 5 düzdü. 8 düzdü. 8, 7. 5. 4. 2. Deməli, 2, 4, 5, 2, 4, 5, 7, 8 düzdür. 5 cevabımız doğrudur, cevap B variantıdır. Deməli, bizdən indi səhv cevab istəyir. The baker's shop is opposite our house. Bu doğru cevabdır. I think my grandfather is at the baker's. Birinci də ailə adıdır, ikinci də çörəkçi dükkanından söhbət gedir. House prices in Baku are still falling. The prices of houses olardı. Ona göre de 3 səhvdir. She felt tired after some hours work. Hour sonra kenardan qoyulmalıydı apostrof. They made a lot of promises, but they didn't keep even one of them. Hiçbir səhv yoxdur. Are those the black's house olardı. Is this the black's house olardı. Black'dan sonra apostrof. Black'dan sonra S sonra apostrof olmalıdır. Ailə adı bildirir. Is this black's house olardı. Ona göre 6 səhvdir. Bizden burada ne istiyor? Baker shop is opposite our house düzü. Is a, I think my grandfather is at the baker's. Doğrudur. Ev qiymətləri kimi bunu biz doğru götürərik. Yani bunu götürmək olar. House price. Ev qiymətləri. Adlı xaldadır. Bu baxımdan hiç doğrudur. She felt tired after some hours work. Hours. Apostrofdan kenardan qoyulmalıydı. They made a lot of promises, but they didn't keep even one of them. Doğrudur. Altını da səhvini dedim. Is this the black's house? Black's apostrof kenardan qoyulmalıdır. Deməli, bizim səhvlərimiz hansıdır? 4'dür. Ours sonra apostrof olmalıydı. Bir də 6'dır. Cavab B variantıdır. Baxaq indi. Yenə də neçə cümləmiz doğrudur deyir. Baxaq indi neçə cümləmiz doğrudur. There are such a lot of passengers in the queue now. Burada səhv yoxdur. Mr. Brown has a plenty of medical problems. A plenty of deyilən bir şey yoxdur. Ona görə çıxırıq. I have read this book only 5 times.
Sadece 5 defa okudum. She has read this magazine only a few times olar. Bu baxımdan burada səhvdir. Only a few times. Unfortunately, there is a quite little bread left. Bread deyilənmiş, yəni çörək cəmlənmir. 5 səhvdir. She got several jobs, job offers last year. 6 da düzdür. Deməli, A variantında olmalıdır, a lot of, of olmalıdır. Arada of yoxdur. B variantı, a plenty of yox, plenty of olmalıdır. Only 5 times düzdür. Only a few times olmalıdır 4-də. 5-də breads olmaz. 6-da da doğru cavabdır. Deməli, 3-lə 6 doğrudur. Cavab B variantıdır. 96-ya baxırıq. A sack of beer. Bir çuval pivə olmur. Ona görə də bir səhvdə 2-yə baxırıq. A barrel of oil. Doğrudur. A tube of chocolate. Şokolad tubik olmur. Ya bar olur. Ona görə də 5-i götürməyək. A bar of butter. Bunu saxlayırıq. A slice of cheese. A bar of egg olmaz. A tube of toothbrush. Toothbrush'ın tubik olmur. Toothpaste'ın, diş pastasının tubik olur. A slice of cheese dözdü. Sonra gəlirik bura. A sack of beer səhvdi. 2 düzdü. Bir də a bar of butter deyirik. Bəli, bu düzdü. Deməli, 2, 6, 3, 3 doğrudur. Yəni, a bar of egg olmaz. Ancaq bayağı çokolayt dediyisə də biraz şübhəli qaldım düzü. İndi çünki görmüşəm mən tübükdə olan şokolad. Ona görə də a sack of beer zaten olmaz, onu çıxdıq. 5-i doğru götürək burada. 5 doğrudur, 6 doğrudur, 2, 5, 6 doğrudur. Digər tərəfdə isə bir cilinə doğru olan cavabımız olur. Deməli, a slice of cheese. 4 dənə cavabımız doğrudur. A variantı doğru cavabdır. Sonra baxırıq 97-yə. 97-də bizdən düzgün cavab istəyir. Neçə cümləmiz deyir düzgündür. 97-də baxaq. This pocket was free. I paid only a little money. I am very lucky as I have only a few problems. The exam was quite easy. I have a few mistakes olmalıdır. 3-də. I wasn't late for the meeting as there wasn't traffic. Yox, trafik olardı. I don't think that there is a bus station near here. Düzdü. If I had enough experience, I would happily apply for this job. Experience sözü təcrübə mənasını sayılmır, doğrudur. Burada, yəni, mistakes olmalıdır 3-də, 4-də olmalıdır. Traffic, sonra baxa, I am very lucky as I have only a few problems. The exam, deməli, 3 səhvdir, %100, 4 səhvdir. I don't think that there is a bus station near here. Buraya yaxın. If I had enough experience, I would apply for this job. Səhv yoxdur burada. Deməli, 5 düzdür, 6 düzdür. This pocket was free. I paid only a little money. Free desə, I haven't paid. I didn't pay money olardı. Only little money de not enough'dı.
Ona göre de yani free olmur onda. Onlar çip olardı da. Bu bakımdan biri de sevdi. Deməli, burada 2 düzdü. 2, 5, 6 düzdü. Cevap C variantıdır. 2, 5, 6 düzdü. Bak 98'e 3 more questions olardı. Only if you penis ya da olardı pence. Bunun cəmləməsi bu qaydada olur. This swine apostrophes meat olardı. A few more hand luggage. Few yox, a little more hand luggage olardı. Piece of çox düzdü. A little handbag düzdü. Balaca əl çantası düzdü. Deməli, bizdə doğru cavab 3 və 6-dır. 3 və 6 doğru cavabdır. Cavab B variantı. Baxaq indi. Enough good ideas düzdü. Enough good idea olmaz. Enough'dan sonra sayılan təqsim işlənməz. Ona görə də 2 səhvdir. Amma enough'dan əvvəl sifət gələrsə, bu zaman biz ondan sonra istənilən yəni ismi istifadə edə bilərik. Çünki artıq enough good'un təyin edicisidir. Yanındakı ismin təyin etmir. Təyin edici deyil, artıq zərf funksiyasındadır. Bu baxımdan yanındakı isim təkdicəm də fərqi yoxdur. Ona görə də good enough idea düz doğrudur. Amma ikidə isə enough da good idea sözünü təyin edir. Ondan sonra da yalnız sayıla biləncəm və sayıla bilməyən isim gəlməliydi. Tək isim olmaz. Bu baxımdan 1 düzdür, 3 düzdür, 4-də baxırıq. Good enough ideas, yenə 3-ün cəm forması doğrudur. Enough a good idea, enough-dan sonra nə uyan, nə bu yanda, nə o yanda birbaşa an enough demirik. Enough a demirik. Ona görə də 5-də səhvdir. Too much idea doğrudur. Yox, səhvdir. Too many ideas olmalıydı bu sayılar. Onlu-dən sonra lot of gəlmir. Only a good idea sadəcə yaxşı fikir mənasında doğrudur. Bir doğrudur. 1, 3, 4, 1, 3, 4, 8. 1, 3, 4, 8 D variantı doğru cavabdır. 100-ə baxırıq. So many sacks of flowers doğrudur. Rather an expensive bunch of flowers doğrudur. A rather expensive bunch of flowers. Rather hər iki tərəfin artikli ola bilir. 3 də doğrudur. Only a few useful offers doğrudur. 2 hours. Hours sonra apostrof olmalıydı lesson. A 2 hours lesson olmaz. Çünki əgər orada 3 varsa arada biz orada 2 hours sifət rolundadır və sifət də cəmlənmir. Cəmlənirsə substantivləşir. Bu baxımdan, yəni 7 6 səhvdir amma 7 onun düzgün variantıdır. 8-də isə 7-nin cəm formasıdır. Ona görə doğrudur. 9-da isə 2 hours lesson doğrudur. 2-dan sonra hours sözü cəmdə gəlib. Onda yenə də onun cəm formasını verib, o da doğrudur. Deməli, səhv cavabımız burada 5-dir, 6-dır. 5-dən 6 səhvdir. Qalanları düzdür. 10 dənə cavabımız var. Deməli, ikisi çıxır, qalır 8 dənə cavab. O da A variantı doğru cavabdır. 101-ə baxırıq indi. 101-də television is an effective means of communication. Çünki television bir dənədir. Television olmalıydı. Həm də qutusun özündən bir dənədən söhbət gedir. Bu baxımdan A variantı səhvdir. An effective means of communication olardı. He doesn't particularly like the work, but he sees it as means of, as means to an end. O, işin özünü xoşlamırdı, işi xoşlamırdı. Ancaq o, sees it deyir. It deyirsə də means of means olmalıydı, vasitə. Yəni, vasitə olaraq olmalıydı. Bu baxımdan B variantı səhvdir. Çünki it var orada. Z olsaydı, means olardı. Yəni, artiklsiz olardı.
Bu baxımdan B də səhvdir, C-yə baxırıq. Telefon is C-yə baxırıq. We need to use every means at our disposal. Every-dən sonra tək gəlir. Bəli, düzdür bu. Heç bir səhv yoxdur burada. Y-yə baxırıq. Another means of preventing further flooding. Are yox, is olmalı. Another means-dən gelir söhbət. Is deepen the riverbed. D variantı qaldı. Telephone is increasingly important. A telephone is an increasingly important means of communication. C variantı doğrudur. Hamısında səhv var. Ona görə də C variantı doğrudur. 102-yə baxırıq. Over 100 species of the insects olardı. Həm də species sözündən əvvəl 100 gəlib. Is yox, olmaz orada. Are olmalıydı. Some species exist olardı. Exists yox. Çünki sondan sonra silent isim cəmdə gəlir. Silent isimdə heç, yəni təkdə olur xəbəri. Bu baxımdan species sözü sayıldığına görə biz bu variantı səhv götürürük. Çünki exist olmalıydı. Many plant and animal species are found only in the rainforests. Doğrudur, burada heç bir səhv yoxdur. Species-dən gedir söhbət. Plant and animal burada sifət rolundadır. There is much species deyə bilmərik, çünki much-dan sonra sayıla bilməyən isim gəlir. Bu baxımdan D variantı səhvdir. Many species of dogs olardı, zəzəra ilə. Over 120 species of birds have been olardı, cəmdə olardı xəbər. Y ona görə səhvdir. Düzgün cavabımız C variantıdır 102-də. 103-ə baxırıq indi. The 15 tents were normally used as barracks for marines. Deməli, incorrect istəyir. Deməli, A variantında heç bir səhv yoxdur. 15 dənə çadır, kazarmalar kimi orada istifadə olunur. The barracks was surrounded by a high wall. Düzdür. Bir dənə kazarma hündür divarlarla yəni əhatə olunur. A group of building olmaz buildings olar. Where members of the armed force live and work is called barracks. Buildings olmalıydı orada. The soldiers are searched before they are allowed to leave barracks. Doğrudur. Troops are being withdrawn to barracks to avoid further clashes. Bu baxımdan C variantı burada buildings olmalıydı. C variantı səhvdir. Choose the incorrect variant. Yenə də səhv cavab istəyir. A flock of birds. A swarm of bees. A herd of horse. A pack of dogs. A flock of plates. Y variantı səhvdir burada. Çünki flock quşla işlənir. Sürü, boşqa sürüsü demirik ki. A nest of yuva deyirik. A cloud of yenə də qrup şəklində biz onu deyirik yarasalara. A cloud of bats. A school of fish. A litter of puppies. A nest of snakes. Bu şəkildə a nest of snakes 1A. A cloud of bats 2C. A school of fish 3B. A litter of puppies 4D. Cavab D variantıdır 105-də. Baxırıq indi 106-ya. 106-ya baxaq. Cəm isim istəyir bizdən. Data criterion cəmdədir. Kriteriya kriterium təkdədir, kriteriya cəmdədir. Ellipsis, sessiz kriterium təkdədir burada. Deməli, datumu çıxırıq, kriterionu çıxırıq.
Sonra baxaq. Bizim cəm istəyir. Əgər heyvanın, yəni hər hansı bir böcəyin antenasına, yəni onun antena deyər ki, yəni bığcıqlarının söhbət gedirsə, antenaya yazılır. Amma radionun antenası antenası yazılır. Burada da A variantında təkdir. B variantını saxlayırıq. C variantında kriterium təkdədir. Çıxırıq onu. Datum təkdədir. Onu da çıxırıq. Fenomenon təkdədir. Onu da çıxırıq. Hətta isə artırıqlar elə olmaz. Ona görə də mən düşünürəm ki, belə B variantı doğru cavabdır. 107-yə baxırıq. Deməli, the royal family have different feelings about Lady Diana's death. Doğrudur. To some people, the royal family symbolizes Great Britain. Doğrudur. Mathematics is a difficult subject for some students. Yenə də doğrudur. Yəni, mathematics sözü sayılmır. A draft oyun adıdır. Is a very simple game. Çox sadə oyundur. Düzdür. Mathematics sözündən əvvəl yəlik halda isim, yəlik halda əvvəl digərsə xəbər cəm olur. Y variantı səhvdir. Ted and Jane are my nephew and niece. Burada doğrudur. Nephew deyə bilməli Jane-ə görə. Niece deyə bilməli Ted-ə görə. Uncle deyə bilməli Jane-ə görə. Aunt deyə bilməli Ted-ə görə. Bu baxımdan A variantı doğru cavabdır. Sonra baxırıq, düzgün cavab istəyir yenə. It was the only deməli. Burada bir gördük ki, the only gəlir. Deməli, sifətdir. Sifət olduğu üçün eləcə nə mən düşünürəm ki, burada only ring olacaq. Çünki sifətlə ismin arasına başqa sifət girə bilər. Bu baxımdan bunlar da sifət olmadığı üçün təyin edici olurlardı. Görmür. Amma sifət deyirlər. Ona görə də the only olanda yanında isim işlənməlidir. The only gold golden ring deyə bilərik. Amma few little falan istifadə edə bilmərik. Article istifadə edə bilmərik. Bu baxımdan Y variantı doğrudur. Ona baxırıq. The walls of the classroom. Classroom walls doğrudur. Düzgün cavab istəyir. The walls of the classroom, classroom's walls, səhvdir. Classroom walls olardı. Sonra, the walls of the classroom, classroom's, yenə də apostrofun olmaz bu, ümumiyyətlə. Ümumiyyətlə, bunun mürəkkəb isim kimi forması, çünki biz of-la nəyəsə də veririksə də, onun mürəkkəb isimləri kimi forması olanda, yəni mürəkkəb isim kimi yazılır. Heç vaxt artikluna, yəni apostrofesinə yazılmır bunlar. Hansı ki, biz onları ayıra bilmirik. Məsəl üçün, yəlik halda deyiriksə də, leg of the table deyirik. Amma adlı halda deyiriksə də, table leg deyirik. Sonra, elə burada da, the walls of the classroom deyirsə də the classroom walls deyirik. Çünki biz onları ayıranda artıq oradakı classroom işə yaramaz, table işə yaramaz. İşə yaraya bilməyənlərin hər ikisi cansızdırsa ya yəlik halı ofla veririk ya da ki isim plus isim qaydasından istifadə edirik. Bu baxımdan ofdan sonra yazdığımız birinci, ofdan əvvəl yazdığımız ikinci olmaq şərti ilə mürəkkəb isim formasında yazırıq. Ona görə də B, S, D getdi. Olmaz elə. Classroom walls olardı. The walls of the classroom. The walls classroom. Bu da heç cür səhvdir tamamilə. A variantı doğru cavabdır. This police car was there too. Doğrudur. This police car deyən bilmərik. Çünki mürəkkəb isimdir. Mürəkkəb isimin ikincisi nədirsə onunla uzlaşır. Yox, əgər yəlik halında yazıblarsa, o zaman yəlik halında özləşirik, əvvəl gələn təyin edici. Burada polis car təkdədir, ona görə də is here olmalıdır və orada that this olmalıdır.
Those police car olmaz. That police car olar. That police car over there is black. Over here olmaz. Over there olmalı that'le. Those'la over there olmalı. Ama this'le over here deri. This police car is there too. Kar sözlükte de this yok, this olmalıydı. My trousers are old. I have to buy. I have to buy a new pair diyebilirim. A pair of diyebilirim. Heç vaxt. Yani bir cüt almalıyam. A new one olmaz. Çünkü biz trouser sözüne one'la karşılık verebilmeliyik. New ones olsaydı, bəli, düzgün olardı. Ama D variantında da en new ones yazılıb olmaz. New pair olmaz. Çünkü pair sözü yani sayılır. A new pair olmalıdı. A new pair of trousers. Bu baxımdan A variantı 112'de doğru cevabdır. 113'e baxırıq. Most of the wood here. Burada most of'du, a lot of'du, ondan sonra none of'du, lots of'du, plenty of'du. Bunun half of, the rest of, sonra the majority of, kesir of. Bunlardan sonra hansı isim gelirse onunla da uzlaşmalıdır. Evvelkiye bakmıyorum. Bu bakımdan A variantı doğru cevabdır. S olmaz, çünkü active voice olmaz, çünkü yani taxta istifadə etmir, edilir. Ona göre məçul olmalıdır, variant doğrudur, ama D ilə, ama S ilə yeni çıxırıq. Baxaq indi 114-də. 114-də how much news olardı, how many pieces of news doğrudur, how much piece deyə bilməliyik, how many pieces deyəcəyik, how many pieces deyəcəyik deyədə. How many pieces of news yox, pieces of news olmalıdır. Bu baxımdan A variantı doğru cavabdır. 15'e baxırıq. All the advice olar. Çünki advice sözü sayılmır. A variantını çıxırıq. Deməli, kalır all the pieces of advice. Pieces olursa da, pieces of advice given by Mr. Smith are olardı. Is yox. Bu baxımdan C variantında çıxırıq. All the, deməli, all the advice olmaz. Advice olsa da, all the advice.